Binə Qədir rayonunda oğul anasını döyüb. Hadisə Biləcəri qəsəbəsində qeydə alınıb. 80 yaşlı Əsmər Yusifova çoxsaylı bədən xəsarətləri ilə xəstəxanaya gətirilib. Yaralıya tibbi yardım göstərilib, daha sonra palataya yerləşdirilib. Hadisə barədə Binə Qədir rayon polis idarəsinin 6-cı polis bölməsinə məlumat verilib. Polis əməkdaşları xəstəxanaya gələrək zərər çəkənin ifadəsini alıblar. Əsmər Yusifova polis əməkdaşlarına aralarında yaranan mübahisə zamanı oğlu tərəfindən döyüldüyünü bildirir. Faktla bağlı Binə Qədir rayon polis idarəsində araşdırma aparılır.